məsələ, iki dəfə aldım, mən ev almalıyam, evlənməliyam. Dedilər, onda bəs şirinliyə edərsən, həll edəyəm. Şirinliyə istəyiblər, şəhiddə. Nə qədər? 6000. Ötən gün qeyd edildiyi kimi, şəhid Səbuhi Əhmədovun qardaşı Sənan Əhmədovun birinci videoda səsləndirdiyi fikirlərlə bağlı hazırda prokurorluq orqanları tərəfindən araşdırma aparılır. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Eyni zamanda Sənan Əhmədovun sosial mediada yayılmış ikinci videoda... Vəzifə dəyişikliyinə görə verdiyi 6000 manat məsələsinə toxunmaq istəyərdim. Onu araşdırdım, aydınlaşdırdım ki... Yəni, onun vəzifə dəyişikliyinə heç bir adiyyatı yox idi. Ailə daxili məsələlərə görə gedibdi. Göstərdiyi xüsusatlar tam və hər tərəfli araşdırılır. Nəticəsi barədə ictimaiyyətə ətraflı məlumat veriləcək. Media nümayəndələri və sosial şəbəkə istifadəçilərindən xahiş edirik ki, bu həssas mövzu ilə bağlı dəqiqləşdirilməmiş məlumatların yayılmasına yol verilməsin.